uğraştırdığı kondarma öbürlerdi. Ulan el kalma! Kalmayın! Bizim postu. Evet, böyle post. Yüncül var, üstümüze kar yağır. 34 ol. Gözcül hem de böyle kamanı çağır. Mehmet'in alakası hep güzel bir oldu. Ben Mehmet ol. Oy. Ağladı. Ben evde de karın üstünde yatırdım. Sağlam mı kayın? Babandır, el çıkmıyor. Buradan sana selam derim ağayev. Gör sen bak kalkır ka. Yaxşı eləşdə yaralanmısan yoxsan burada. Gel gözlən səni dəmlə. Buradan sənə və sənə timsanda bütün yaxşılığa hamısı selam olsun. Bəli. Ağayev Kənan. Ay Adəm. Öpürəm səni brat. Allah sağ şəfa versin. Ağayev Kənan. Məmməzadə Adəm bir də orada olan başqa uşaqlar. Sizin hamınıza bizdən salam var. Xüsusilə də Məmməzadə Adəm, Ağayev Kənan. Allah sizin yüzünü canınız sağ eləsin. Allah sizə şəfa versin. Yəni siz burada olmasanız nə eləyiriksə sizin de adınızdan eləyirik. Yani sizi hiç yaddan çıxarmamışıq biz. Yani bütün her gün, her söhbətdə sizin de adınız seçilir. Yani... Başıma dönün, sen yadın adı o. Şeyde Mazda gizli yattığımız. Onu yaddan çıxarma, ne olmaz? Yaddan çıxarma, susuz geceler. Mən də ki, bilirsiniz de Mahi. Özünü çekmedim, ürəyim partiyarım. Sen de öpürəm qaqa hamımız. Allah sana can sağlığı versin, şəfa versin inşallah. Her şey yaxşı olur. Şuşadın! Xan kəndindən İsmail rayonu Laz qəsəbəsinə salam əleykum. Bu gün Azərbaycan ordusu Şuşadadır və öz missiyasını, öz tapşırığını necə lazımdır yerinə yetirir. Bu şərəfsizlərin, bu gördüyü, bu niyyətləri Azərbaycan ordusu yerindən ləğv elədi. Kökündən ləğv elədi. Şərəfsizlərin məhkəmələridir. Yerindən ləğv elədi. Yəni ki bu niyyət heç kimə şərəfsizlərin dərdi. Bu Şərəfsizlərin bayraqları budur. Şuşada ancaq Azərbaycan ordusu yaşamalıdır. Azərbaycan milləti yaşamalıdır. Buradan da Azərbaycan xalqına salamlar olsun. Salam olsun. Salam olsun. Cənab Leytan, patrol səsi ki cəbərli olub. Narıqda olduğunuz zaman heç bir səhv baş verməmişdir. Salamatçılıq deyil. Bəli. Yaxşı, yaxşı ol. Yaxşı ol. Buralar haradır? Bura Şuşanın əsas meçidindən aşağı düşən yolu. Sən mənə döyüşdə olmuşdun da? Bəli, bəli, sizinlə bir yerdə döyüşdən. Sizin yeni bir yanınızda yaralanmışdım da. Salamatçılıq idi, orada vəziyyə. Çox sağ olun, hər şey yaxşıdır. Bunlar kimdir? Onlar da otdan istənilər nədir? Patrollarda istənilərdir. Haa. Çox gözəl patır təşkil. Bubucu da Cafe City-dir, Yumrova. Lukoil zapravkamız da var. Ha, onlar da buradadır. Sağ olsun, mən Lukoil'dan zapravka eləyirik, gəlirik. Bu da yolumuzdur, bizim gözəl sürüşkən yolumuz. Aha, aha, çək onu, çək onu, nətər gəlir. Baba, baba. Dakar Rally Show. Ola, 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 bu nətər gedir səni. Baba, baba, baba. Ola, ola, ola. Baba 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 ne aşağı baba gedir ha. Azad hareket Azad Tekbir! Allahu Ekber!
Tekbir! Allah akbar! Tekbir! Allah akbar! La havle ve la kuvvete illa billah. Ali Ulazi. Düşmanlar da arkamıza bize bakar. Partiye partiye. Allah. Kazak'a salamlar. Berdi'ye asol salamlar. Eşk olsun berdeliler. Mesul göre. Ben de çek kardeşim. Sen maşını teze aldın mı? Teze aldım maşınımı. Kapsın ört. Yavaş yavaş. İçine yavaş değmesin. İçine yavaş değmesin. Yavaşlığına daha indi mi? Abi şimdi maşımı teze aldım. O evvel onu almıştım. O benim diye. Onu sattım ben ha. Ben verdim lan. Dört gözlü o. O şimdi teze aldım. Atama vereceğim giden kimi. Bravo. Yaşanetten yani. Birden bir cız bu burası. Bu bilmem bu alanda görmüştüm dedim şey. Parkofta da diyelim de şey. Bu feranı. Dağlar da duman çözerdi. Kaşların çaman çözerdi. Hoppa. Mene çeleyle vefaya. Aşıka etme zafaya. Eklini alıp de baştan. Ne olmaz bu kadar. Hele bu 44 günlük müharibədə bəzi şəhər döyüşlərinin hansı vəziyyətdə alındığını internetlər bütün dünya yazdı. Yəni o şəhidlərimizin hamısı qanı bahasına olub hər şey. Ona görə şəhidlərimizin anısına bir dəqiqəlik sükut saat 12:00-da keçiriləcək. Arxasında da dövlət himnimizi səsləndirəcək. Hamı diqqətli olsun. Eşdi sən dayı. Eşdi sən səsi. Çəlməcər də daha bizləri bu başlıq. Bunlar haroca erməni düşərlər. Represiyatlar olardı. Gəlmişim bura. Bunlar Petreşan bayrağı. Bunlar xistənatları budur. Gəl indi milli ordusun əcində. Bu xistənatlar da var. Xistənat tırnaq arasında. Öpürəm sizi. Buradan Azərbaycana salamlar. Şəmkirə adı. Şəmkirə agrondur. Ləsvat özəl. Mənim ən yaxşı əskərim Faiq, kəşfiyyatçı. Həm müəllimdir, ziyalı ailəsindəndir. Bilirsən, nəsə deyəsən bu müharibə haqqında, döyüş haqqında. İnşallah zəfər bizimlədir. Allahın köməliyindən. Nailiyyətlər haqqında, deyə nailiyyətlər haqqında. Nailiyyətlər haqqında onu deyə bildik ki, tam irəli. Satmışıq sərədin sonuna, inşallah başqa yerə gedir. İnşallah, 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 inşallah. Quliyev sənə de, Quliyev. Sən də savadlı olansan, ziyalı olansan, ondan sonra al təhsili sən. Abuqa, abuqa, bax bu, aqa, ermənin kompotudur. Gözdə, gilas kompotudur. Gilas kompot. Sən içmədiyin mə? Gilan abi, dişnə. Dişnə, bizim dildə aqa, bizdə gilas. Bizim dildə gilas. Biz gilas deyəm. Bir dəmə onun sinodaşım var, 10 salını içmək qadamı. Samagon da var, istəsən içəyin, hansı sən yaxşı olan döysən. Ala. Bəs-bəsi son doldurma lan. Ay, istəkən dəkən. Bir daha salam mələkü. Xahiş eləmişdi çəkməyi. Sizin üçün çəkirəm. Hava burada çox soyuqdur. Nəfəs almaq olmur. Ona görə belə edirəm. Baxın. Göyçə mahalından Göyçə yolu. Mən buna keçən səfər Sevan göl demişdim. Çox adam yazdı ki, niyə Sevan göl deyirsən?
Yani sonradan Sevan Gölü kimi tarihler oluyor. Sevan Gölü diyeyim ama Göyse Gölü'nde. Göyse Gölü'nün şehriniz göstereceğim size. Göyseler ya Tanya şehri. Bak o şehir düşür. Burası. Ele yakışı düşmüyor. Ne kadar yakınlaştırın telefonla. Hemen görebilirsiniz, göremezsiniz. Bu şehirlerine bakın. Oo. Görsüz de yakın şehirlere bak. Vay vay. Göyse mahallının şehri. Baba kıyar ama bile. Aga, bura aradı. Cebrail. Cebrail. Bak atırlar, uğraşlı atırlar. Sana koyacaklar bak. Korkma, çevir. Aga, bu da düşmanın ikinci eşalonu. O kabak da birinci eşalondu. Birinci eşalon, bu da ikinci eşalon. Bak bu tepe. Bak bu da Cebrail. Almış mı Cebrail, almış. Cebrail alındı. Girmişik veterinerlə bax. Qabaqda bir nəfər kim o keçsə də yaxşı saxlayır ola keçsin. Axırıncı dəfə kamer. Sonra radiostan səni götürmə. Sonra telefon tutur. Zapaqonlarda göstərəcək. Papa leytenant. Fas papa. Ağdaşa salam. Ağdaş, ağdaş. Sən də papaqınıb ciddi təhlükə. Gizir. Yazan. Baxsan. Sağ olmalısan. Yəni inşallah indi gedir qabağa. Allah'ın köməyinlə hər şey yaxşı olacaq. Qadın Fuad, burada zəhəm. Bu dırat alayım, dırat alayım mənzimə. At bura. Adı şalva mənzimə. Dur, yerim mənzimə. Çeşir, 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 çeşir. Hə, bunlar, eyhə. Şey, gelir yaş. İnşallah görüşəcəyik. Şurada, Kərbəzərdə, Əbrahildə gedirik. Allah köməyimiz olsun. Haradasan Bəruz? Kərbəzərdə. Bura aradır. Qızıl yatarı. Neyin acı ermənilərə? Ermənilər bax belə aradır. Ver! Baba şərəfsi. Azərbaycan! Baxırlar, ey. Azərbaycan! Kışkırır ha, çamur kışkırır. Azerbaycan! Vatan! Selam! Selam! Vatan! Vatan! Selam! Selam! Vatan! Azerbaycan! Ayşt. İnşallah sağ ol özdə ola bilsin qayıtmadı. Hamısının buna salamları var. Cəfərov Cəfər, Leytan Ələkbəli, baş savuş Məmmədov. Orucun səbəbi. Orucun səbəbi. Məmmədov Rövşən. Vətsadə Nəsirov Yusif. Baba bu oğlan erməni içindən başı kəsib. Sağ olsun. Baş savuş Məmmədov. Kənddə çox itkilərə yol vermişdi. Səbəbi müəllim. Ağsaqqalımız. 4 dənə kənd özü alıb şəxsən öz əllərindən. Komutanımız Cəfərov Cəfər. Baba da tanka boydu. 2 dənədir. Deyir biri burada, biri orada. Bu gibi. Bura ağdan 4 yol yoldu. Bura konkret minalı ərazidir bax. Tanka boydu amma. Hı. Ara çox yerdir, qabaqlar. Piyada rehnə oralardadır. Bax, botların arasında gizlədə bilərlər, yalçaqlar. Botların arasında da vurarlar. Hə, getmə qaqa, valla getmə ora. Quranaq getmə də o tərəf. Getmə, ora getmə, gəl bura, gəl bura, burada var, burada var, gəl bura. Valla mina olar, gəl bəri. Gəl bura, burada var. Gəl bu boyda.